Son günlər aramsız yağışların yağması Cəlilabadda bəzi çaylarda boz sulluq yaradıb ki, bu da sahil boyu ərazilərdə torpaq sürüşməsini aktivləşdirib. Bəzi yerlərdə yaşayış evləri, həmçinin yaşayış obyektləri təhlükə ilə üz-üzədir. Leysan yağışlar Cəlilabadın Göytəpə şəhərinin mərkəzindən keçən eyni adlı çayda suyun səviyyəsini artırıb. Nəticədə ətrafda yaşayan sakinlər üçün təhlükə yaranıb. Torpaq sürüşməsi nəticəsində bir neçə evin divarları yararsız vəziyyətə düşüb. Bəzi yerlərdə yaşayış obyektləri də təhlükə ilə üz-üzə qalıb. Kitabla elə bil 35 sotka yer var, ancaq bu axırıncı neçə ildə bəlkə bir 11 sotkasın hər sel gələndə yuyub aparır. Bu axırıncı günlərdə 3-4 metrə ucu torpaq sürüşə-sürüşə gedir. Ağac əkmişik, nə əkmişik, heç nə. Elə özünə torpaq sürüşmək olur, gedir ya. Gedir çaya tərəf. Çay öz yatağından çıxaraq, yəni çayın axar istiqamətində sol sahili basaraq yenə də evə doğru irəliləməyə başladı. Əgər bir neçə gün bu davam eləsəydi, təbii ki, çay biraz da qalxandan sonra gedib evə yaxınlaşırdı. 6 metr məsafə qalır. Təhlükəni aradan qaldırmaq üçün mənim işlər görülməli. Sürüşüb gedib. Məsafə bir az qalıb, laf az. Üç otaqdır, üçündə də. Partiyib dağılıb da, oğlum, yaşamaq çətindir. Bir həftə bundan yağıntılar, çox daşqınlar oldu. Onda yenə hamısı açılıb eynən vəziyyətdədir. Mövcud vəziyyət barədə fövqəladə hallar həmçinin Ekologiya və Təbii Sərvətlər Nazirliyi məlumatlandırılıb. Sadə Tayaz qızı Zaur İsmayılov, Məhəmməd Hacızadə, ATV Xəbər, Cəlilabad.